Bir daha herkese salam. Bildiyimiz kimi bir çox şagirdler virtual məktəbə telefon vasitəsilə daxil olurlar. Məhz bunu nəzərə alaraqdan mən hal-hazırda sizə telefon vasitəsilə düz nəticələrinizə baxma qaydasını göstərəcəm. Əslində bu qayda kompüterlə daxil olma qaydasından bir o qədər də fərqlənmir. Sadəcə görməniz üçün bir daha göstərəcəm. Hər birimizin telefonunda Google yüklənilmiş vəziyyətdədir. Biz Google-a daxil oluruq. Google'a daxil olduqdan sonra isə office.com saytına keçid edirik. Saytın adını düzgün formada yazmaq lazımdır. office.com şəklində. Yazırıq və sayta daxil oluruq. Sayta daxil olduqda bizim qarşımızda belə bir pəncərə görünəcəkdir. Bu pəncərədə daxil ol sözünün üzərinə bir dəfə vururuq. Vurduqdan sonra öz istifadəçi adımızı, yəni virtual məktəbə daxil olduğumuz istifadəçi adını daxil edirik bura. Əgər bu hissədə biz artıq daxil olmuşuqsa, adımız burada görünəcək. Üzərinə bir dəfə vururuq. Əgər daxil olmamışıqsa, istifadəçi adımızı yenidən bura yazmalıyıq. Yazdıqdan sonra istifadəçi adını daxil etdikdən sonra bizdən parol istəyəcək. Parol hissəsində də parolunuzu daxil edəcəksiniz. Parolu da daxil etdikdən sonra siz artıq daxil olduqdan belə bir pəncərə ilə qarşılaşacaqsınız ki, burada biz ofisin müxtəlif alətlərini görürük və burada təbii ki, bizə lazım olan Outlook-dur. Outlook-un üzərinə bir dəfə toxunacağıq və Outlook səhifəmizi açacağıq. Outlook səhifəmizə biz daxil olduqdan Xadiyyə işi bölməsində bizə gələn məktubları görəcəyik və təbii ki, həmin məktubların içərisində Microsoft Forms tərəfindən də bizim testimizin nəticəsi olaraq bizə göndərilmiş məktub da bu məktubların içərisində olacaq. Səhifə yüklənilib açıldıqdan sonra siz bu prosesi görə biləcəksiniz. Hal-hazırda yüklənmə prosesidir. Bu başa çatdıqdan sonra biz məktubu bu hissədə görəcəyik. Gördüyünüz kimi artıq biz burada məktubu görürük. Microsoft Forms tərəfindən bizə göndərilmiş məktub. Üzərinə bir dəfə toxunaraq məktubu açırıq. Məktubu açdığımız zaman biz artıq buradan görəcəyik ki, bizə yəni testimizin nəticəsinə baxmaq üçün hissə ayrılıb yaşıl rəngdə View My Responses yazılıbdır. Baxın, bu hissəyə bir dəfə biz toxunaraq öz nəticəmizi aça biləcəyik, testimizi aça biləcəyik. Hal-hazırda görürsünüz ki, bizi Forms Office.com saytına aparır və həmin sayta keçid edərək biz orada öz testimizin nəticəsini və maksimal baldan neçə bal topladığımızı da bu hissədə görmək imkanımız olacaq. Hal-hazırda yüklənmə prosesidir. Ola bilər ki, burada bizdən yenidən istifadəçi adı və parol tələb etsin. Belə olduğu halda təbii ki, biz yenə də eyni istifadəçi adını və parolu bura daxil edəcəyik. Baxın, mən həmin istifadəçi adının üzərinə toxunuram. Növbəti mərhələdə isə artıq testlər mənim üçün açılacaq. Baxaq, hal-hazırda bu proses yüklənmə prosesidir. Baxın, yüklənmə prosesi başa çatdıqdan sonra biz yenə də ekranın yuxarı hissəsində maksimal baldan neçə bal topladığımızı görə bilirik. Eyni zamanda biz aşağıya doğru hərəkət etsək, testlərimizi, testlərə verdiyimiz cavabları və eyni zamanda da, əgər səhv yazmışıqsa, testin düzgün cavabını da bu hissədə görmə imkanımız olur. Bu qayda ilə axıra qədər biz bütün testlərimizə və nəticələrimizə baxma imkanımız olacaq. Bu videomuzda bu qədər. Növbəti videolarda görüşmək ümidi ilə.